Salam Zaman müəllim. Aleyküm əsəlam. Necəsiz? Laf yaxşıyam. Mehmet xan, yaxşıyam. Siz necəsiz? Biz də yaxşıyız, sağ olun. Mehmet xan, xoş gəlmişsən. Sağ olun. Mən gözləyirdim ki, yəqin eləsən, gələcəksən bura. Yaxşı gəlib çıxmışam. Bax, Mehmet xan, bu gördüyün həyat, ağaç budaq. Mən gələndə bura heç bir şey yox idi. Hamısı xarabalıqdır. Öz əlim ilə bitirdiyim bütün ağaçlardır. Bura mən gəlmişəm 89-un mart ayında. Bax, o evdən başlayaraq bu həyətin forma vermişəm. Bax, bütün bu divarı, nə bilim, kətdə qoyduğum o balaca semet divar hara, burada qoyduğum semet divar hara. Bunların hamısı burada öz əlimlə yaratmışam. Allaha şükür, pis deyilik. Pis deyilik. Baxmayaraq ki, kətdən uzaq, amma burada da şəraitimiz yaxşıdır. Burada İbrahim müəllimin bir əldər haqqında bayatısı yadıma düşür. Deyir, mallar otlar dərədə, daşları sal dərədə. Bədənimiz Bakıdadır, ürəyimiz əldərədə. Özəlliyim. Yaşamaq istədiyim son dəqiqə ürək sözlərimi yazdım vərəqə. Yenə yadıma düşdü qohum əqrəbə. Vətənimsən mənim, gözəl əllərə. Zaman deyər hər dağını gəzmişəm. Otlu, otsuz yerlərini biçmişəm. Ayna gözlü bulağından içmişəm. Vətənimsən mənim, gözəl əllərə. Tamam məlum, buralar necədir? Havası xoşuza gəlir, ya yox? Ömər xan, bilirsən, baxmayaraq ki, əllərin havası deyil. Amma hər halda yenə buradan bir dəfə baxıb, o dənizin təmiz havası, buradan da yenə təskinliyə alırıq. Eybi yoxdur, yaşamadı, pis deyil. Amma kəndin havasının yerini verir. Kəndi havasını heç bir vaxtda verə bilməz. Kəndin nəyin kimi oldu? Hər bir səhətsən çat bizim üçün əzizdir. Bura heç bir vaxt baxmayaraq ki, indiki şəraitimiz ondan yaxşıdır, amma kəndin yeri verə bilməz. Mən demək, əsas məqs, belə arzum ondan ibarətdir ki, heç olmasa Əldərə kəndini bir gəzim, Əldərədə qalan o qəbirləri ziyarət edeyim, oranı bir yada salın. Hal-hazırda hər gecə mən Əldər haqqında yuxular görürəm. Həmin yuxuları gördükcə də kəndi, Əldərə kəndinin cəmaatını belə yad edirəm. Bizim kəndin ən gözəl xüsusiyyətlərindən biri o idi ki, kəndimizin gözəl birliyi vardı. Kətdə olan hamı biri o birinə qohum kimi bağlı idi. Amma indi burada nə çox qohumlar uzaqlaşıbdı. Bir-birimizi çətin görürük, çətin yaxınlaşırıq. Hətta elə olur ki, ayla yalnız xeyirlərimizdə, şərlərimizdə toplaşıb bir-birimizi görə bilirik. Mən bütün Əldərə cəmaatına, kətdən uzaqlaşmış Əldərə cəmaatın hamısına can sağlığı arz edirəm. O ölən Əldərəlilərin hamısını Allah rəhmət eləsin, qalanlarına can sağlığı versin. Sağ olun. Şüzət xala, siz nə deyə bilərsiniz? Mən də sənə bu işdə çoxlu-çoxlu müvəffəqiyyətlər arzulayıram. Allah səni 100 illər yaşasın. Verdiyi ömrü can sağlığı ilə yaşayasın, bala. Sağ olun. Elə arzulayırdım bunu. Kətçilərimizə nə deyə bilərsiniz? Kətçilərimizə də deyirəm, hərə bir yerdə də, hərə öz yerində sağlam olsun. Balaların, nəvələrin, toyların görsün. Xeyirlərdə olsunlar, xeyirlərdə görüşək. Sağ olun.